Hər vaxtınız xeyir olsun. Bugünkü videomda sizlərlə paxlavanın deyilməyən sirlərini paylaşmaq istəyirəm. Əvvəlcə maya və şəkər tozunu ilıq suda əlavə edib mayanın aktivləşməsini gözləyirəm. Unun üzərinə maya və otaq temperaturundakı ərzaqları əlavə edirəm. Qarışdırdıqdan sonra ehtiyac olarsa ilıq süddə əlavə edib orta yumşaqlıqda xəmiri çox mayalandırmağa ehtiyac yoxdur. 25-30 dəqiqə kifayətdir. Mayalanmış xəmiri 12 ədəd kündəyə bölürəm. Kündələrdən 10 ədədi arası üçün, 1 ədəd 250 qramlıq alt hissə üçün, 1 ədəd 350 qramlıq paxlavanın listinə rahatlıqla çıxmağını istəyirsinizsə, listin içərisini bərk kərə yağı ilə yağlayıb, birinci, yəni 250 qramlıq kündəni yayıb sərirəm. Birinci kündənin üzərinə sadəcə yağ gəzdirirəm. Nəzərinizə çatdırım ki, kərə yağını tortasından və südündən ayırıb paxlavanın arasına o şəkildə əlavə etmək lazımdır. İkinci qatdan 11-ci qata qədər bütün qatlara yağ gəzdirib, üzərindən isə içlik səpirəm. 11-ci qatda isə çəngəllə deşləkləyib, üzərindən malakeşlə hamarlayıram və kərə yağı əlavə etdikdən sonra 12-ci, yəni 350 qramlıq kündəni sərirəm və kənarlarını səlgiyə saldıqdan sonra isə həmin qatında üzərindən malakeşlə keçirəm. 11-ci qatı çəngəllə deşməyimin səbəbi içərisində olan havanın çıxması, bişən zaman paxlavanın üst qatının qabarmaması üçün. Paxlavanın rahat kəsilməsi üçün tamamilə paxlava yığıldıqdan sonra ən az yarım saat soyuducuda saxlayıram. Soyuducudan çıxardıqdan sonra isə paxlavanın üzərini 3 sm-lik xəttkeşlə əvvəlcə cızıqlar atıram, daha sonra isə həmin cızıqların üzərindən kəsirəm. Sizə bir məsləhət, əgər şirniyyatınızın gözəl, dadlı və ürək açan olmasını istəyirsinizsə, qeyd etdiyim bütün nüanslara diqqət edərək hazırlayın və hər bir şirniyyatı hazırlayan zaman tələsmədən, rahatlıqla hazırlayın. Yəni videoda qeyd edirəm ki, ərzaqlar otaq temperaturunda olmalıdır. Əgər siz soyuducudan çıxarmış ərzaqlardan istifadə edirsinizsə, reseptiniz mən videoda hazırladığım qədər gözəl olmaya bilər. Ona görə bütün nüanslara diqqət edib o şəkildə hazırlamağınızı məsləhət görürəm. İndi isə gələk paxlavanın üzərinin parlaq olmasına. Paxlavanın üzərinin parlaq olması üçün yumurta sarısı və duru yağı qarışdırıram. Sonra süzgəcdən süzürəm. Daha sonra isə əlimlə paxlavanın üzərinə bütün yumurtanı yedirdirəm. Yumurtanı paxlavanın üzərinə çəkdikdən sonra isə qozu paxlavanın üzərinə sadəcə qoyuram. Üzərindən basmıram. Əgər üzərindən bassanız, bişən zaman paxlavanın üst qatı qabaracaq. Bəzi xanımlar isə paxlavanın üzərindəki qozun qızarmasından şikayət edir. Bu sobadan da asılı ola bilər. Yəni mən dediyim dərəcədə, 150 dərəcədə bişirsəniz, ola bilər bu dərəcə sizin sobanız üçün çoxdur. Yəni siz öz sobanızı tanıyıb paxlavanı, şəkərburanı, badamburanı o şəkildə bişirməlisiniz. Paxlavanı əvvəlcədən isidilmiş sobada 150 dərəcədə 15-20 dəqiqə bişirdikdən sonra çıxardıram. Kəsdiyim hissələrin üzərindən yenidən bıçaqla keçirəm və əridilmiş kərə yağını, yəni tortasından və südündən ayrılmış kərə yağını paxlavanın üzərinə gəzdirirəm. Çalışın ki, paxlavanın üzərinə əlavə etdiyiniz yağ tamamilə tortasından ayrılmış və süzülmüş yağ olsun. Əgər tortası ilə birlikdə olan yağ olsa, paxlavanın üzərindəki rəng qeyri-bərabər olacaq. Yağ əlavə etdikdən sonra paxlavanı sobaya yerləşdirirəm tamamilə bişənə qədər. Daha sonra isə çıxardıram. 3 dəqiqə gözlətdikdən sonra isə soyuq halda şərbət əlavə edirəm. Şərbətin hazırlanma qaydasını isə videonun altında qeyd edəcəm. Məsləhət görərdim ki, şərbəti bir gün əvvəlcədən hazırlayıb soyuducuda saxlayın. Videoda qeyd etdiyim bütün məsləhətlərə qulaq asaraq paxlava hazırlasanız, əminəm ki, sizin də paxlavalarınız mən hazırladığım qədər gözəl olacaq. Hazırlayan hər kəsə nuş olsun.